daha dözə bilmədim ki, mən ağarım, axı özünə bir yol seçim ki, bu işgələdə canımı qutarsın. Şərqiyə xala istəyir. Şərqiyə xala götürdü, mənə apardı. Pulum da yox idi evde, əlimdə pul. Cavid elimdə gəldi pulu. Yəni ikinci yoldaşına da Cavid olub. Artıq Cavid sən işləməyə də məcbur eləyirdi ki, işləyəsən. Hə, işləyə, harada yatsa gətirmək. Bəs özü işləmirdi? Özü işləyirdi, vururdu. İç keçirdi. Mən işgələdə də git, harada işləyirsən, gətir, tez ol. Bir dəfə elə vurdu ki, elə vurdu ki, uşaq qarım da öldü. İkinci dəfə vurdu. İkinci dəfə yenə vurdu, uşaq qarım da öldü də. Uşaq qarım da öldü. Bu nə oldu? Şərqiyə götürdü məni təzədən apardı bir şeyə. İkinci dəfə də Şərqiyə xala sənin kömək elədi. Getdi xəstəxanaya, apardı öz pulla məni təmizlədi. Yəni mənə kömək elədi, də yazılı gəldi. Kömək elədi, apardı məni. Apardıqdan sonra bir həftə eləcənə uzanmışam da pis gündə idim. Uzandım. Ha, necə evdə qalırdısın? Ev şəraitiniz yaxşı idi. Belə pis deyildi, yəni yaxşı idi. Yəni sən kiraya qaldığın ev yaxşı ev idi? Yox, yox, işte yaxşı ev deyildi, yox. Etiraf elədi ilk öncə sizdən müsahibə almamışdan, orada sıçanlar var idi. Yəni hə, sən... pis sıçanlar var idi. Yəni nimdaş bir yerdə yaşayırdın. Pis yerdə mən saxlayırdı. Da dedik, ancaq işçiyə verirdi pulu, mənə baxmırdı. O, yəni bu minvallar siz evdən yenə çıxası oldunuz, yoxsa? Çıxası oldum yenə evdən. Biraz qaldım, verə bilmirim, çıxası oldum evdən. Çıxıb hara getdiniz yəni siz? Çıxım, İşdə olarkən yoldaşın? İşdə olarkən çıxdım, getdim, şey, bir Arzu adlı bir gəlin var, Arzu adlı gəlin. O da mənə neçə vaxtı tanış idi, salonda işləyirdim. O da bir yerdə çörək yemişdi, o qız mənə çıx istəyirdi. Dərdimi dağışdım, belə-belə Arzu. Bir de belə bir qadın var, müdür adamdır, yaxşı adamdır, o sənə kömək elə bilər. Mən də gəldim, gördüm ki, bir mehribadımda xanım var. Belə çox insan adamdır da, o hamıya kömək edirdi. Dedim, bəy, yəqin mənə də kömək edəcək də. Arzu deyir ki, hamıya kömək edin, çox yaxşı qadın burada. Gəldim, gördüm, mən Mehriban xanım, həqiqətən Arzu demiş ki, yaxşı adamdır. Gəldim, diz verim Mehriban xanım.